adama söz. Bir daha ağız deymez. Sen kimi tanıyorsun? Ana, atamla sağlamlaşır. Boşan canımız kurtarsın. Yenə də bütün pullarımızı itirdik. Eyim yoxdur, Məmməd. Bu axşamcı qumarda yaxşı pul var. Gözünü qan örtüb bu qəddarın. Gəl bura görü, gəl bura. Elə bir sən əlindən qaçıb qutara biləcəksiniz. De görüm, hara köçmüşsünüz. Tez ol, mənə pul ver. Məni sibilliyin içində qoyub gediblər. Alçaqlar. Belə davam eləməyəcək.